3 il öncə məktəbi bitirəndən sonra yaşadığı Şəki rayonunun Orta Zəyzid kəndindəki dağın yamacında Azərbaycan bayrağını qaldırmışdı. Bura mənim zirvəmdir, demişdi. Sanki illər əvvəl şəhid olacağını hiss edirdi Pənah. Xankəndi istiqamətində 20 yaşında şəhid olan qəhrəman əsgərimizin şərəfinə indi doğma kəndindəki həmin yüksəklik şəhidlər zirvəsi kimi tanınır. Qəhrəman millətin şəhid ölməz, qisası alınar, vətən ölünməz. Dağa zirviyə çıxdı ki, oran mənim zirvəmdir. İnamlı cəsur yerişləri ilə dağa qalxır və Azərbaycan bayrağını əlində yüksəyə qaldıraraq o anın qürurunu, sevincini yaşayır. Bu ikinci vətən müharibəsində şəhid olan Şəkinin Orta Zəyzid kəndinin mərd oğlu Pənahın 3 il öncə çəkilən və ailəsinə xatirə qoyub getdiyi videolardan biridir. Sanki illər öncə əl çatmaz şəhidlik zirvəsini ucalacağını hiss edərək çəkmişdi bu videonu. Ölümündən sonra isə kənd sakinləri onun bayraq qaldırdığı bu yeri şəhidlər zirvəsi kimi əbədləşdiriblər. Arzusu turizmçi olmaq idi. Ancaq qəhrəmanımız hər şeydən öncə vətən deyib, təhsilini yarımçıq qoyaraq hərbi xidmətə yollandı. 2020-ci ilin aprelində xidmətini başa vurub evə gələn Pənah, 5 aydan sonra vətən müharibəsi başlayanda elə ilk günlərdən, sentyabrın 29-u, yenidən hərbi xidmətə qayıdır. Anasına da deyir ki, narahat olmayın, geriyə qalib kimi dönəcəm. Əlinə bayraq götürüb çıxdı, dağa zirviyə çıxdı ki, oran mənim zirvəmdir. Orada şəkilini çəkdilər. Əsgərliyə gedəndə deyirdi, ağlama gəlcəm. Gedib əsgərliyim eləyib, torpaqlarınızı alıb gəlcəm deyirmişəm. Şəhidin atası İslam Məmmədov deyir ki, oğlu Füzuli, Qubadlı, Xocavənd, Şuşa uğrunda gedən döyüşlərdə iştirak etsə də, bunu evdən gizlədib və nə zaman soruşsalar Gəncədəyik deyib. Ancaq noyabrın 6-sından sonra ondan bir xəbər ala bilməyiblər. Ayın 10-da kimi gözlədim, ayın 10-da kimi zəng vurmadı. Bu uşaq gündə 2 dəfə zəng eləyirdi, maraqlanırdı, heç olmasa bir dəfə səsini çıxardı, deyirdi sağ salamatında, ayın 10-dan sonra heç bir zəng olmadı. Ailənin tək oğlu olan Pənahla bacısı Bahar da qürur duyduğunu və onunla fəxr etdiklərini deyir. O, yardımsevər idi, heç kəsi dardı qoymazdı. Mən fəxr edirəm ki, Pənah kimi qardaşım var. Döyüş yoldaşları da ondan ağız dolusu danışırlar. Dediklərinə görə, Pənah sadəcə qəhrəmanlığı ilə deyil, həm də yardımsevərliyi ilə də hər kəsin sevgisini qazanıb. Düşmən qabağına da igid kimi, mərk kimi çıxdı qorxmadan, düşmən ondan qorxdu qaçdı, Pənah qaçmadan. Bir addım çəkilmədi, yaralı yoldaşların yanında oldu, bizim yanımızda oldu, son nəfəsinə qədər. Bir yerdə döyüşə girdik, bir yerdə yaralandıq. Əlindən gələli idi, həqiqətən iki doğlan idi. Döyüş yoldaşları bildirir ki, Pənah noyabrın 8-də Xankəndi istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Ali Baş Komandanın sərəncamı ilə Pənah Məmmədov vətən uğrunda medalı ilə təltif edilib.